qaldırmalıyıq. Bütün əsgərlər bir daha səngərdə üzü yuxarı baxmamalıdır. Dağların üstündə, ucalarda oturmalıdır. 30 ildir biz o utancı yaşayırıq. Bir canımız mı var? Allah nə yazıbsa, o da olacaq. Amma mən imkan vermərəm ki, o şəhidlərin ruhu qarşısında, o qazilərimizin qanı qarşısında qorxaq, döyüşdən imtina edənlər rahat yaşasın. Ona imkan verməyir. Biraz öncə dediyim sayda adamlar hamısı adam içinə çıxa bilməyəcək və müvafiq qanunlar hamısı tədbiri görür. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib ola, ya qazi ola, ya şəhid ola. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. O ana bacılarımız hal-hazırda Azərbaycanın bütün xalqı. Mən adam tanıyıram, şəxsən, qadın, qadın tanıyıram. Evdən cəhizi yorğanın yolluyor, adiyanın yolluyor. Ben adamlar tanıyıram. Biz o xalqın üzrə necə baxacaq? Qayıdıb necə gəzəcəyik o rayonda, şəhərdə ki, axıra kimi edə bilmədik. Odur ki, bizə nə lazımdır? Dəmir nizam intizam, komandirlərin verdiyi tapşırıqları sözsüz yerinə yetirmək, təlim və məşq hazırlaşmaq. Sizə də hücum tapşırığı gələndə şığıyıb, o yerdə qalanları da məhv edib, o müqəddəs torpaqlarımızda donuzları yox, Azərbaycanın namuslu, qeyrətli xalqı nümayəndələri yaşasın, əzanlarımız oxusun. O dağılmış məhcidlərimiz düzəlsin. Bizim qarşımızda başqa heç bir şey düşünülməyib. 5 rayon işğaldan azad olunub, çox az sayda şəhid verilmiş. Lazım olacaq, bir o qədər də verir. Amma heç kim başqa bir şey düşünməməlidir. Bax, bütün beynəlxalq aləmi təzyiqin qarşısında